Müğənni İbrahim Borçalı sosial mediyadakı paylaşımı ilə diqqət çəkib. Biqaz xəbər verir ki, İbrahim bir müddət öncə faciəvi şəkildə dünyasını dəyişən oğlu Rəhimlə bağlı Instagram hesabında paylaşım edib. O, Rəhimlə birlikdə görüntüləndiyi fotonu paylaşaraq, "Keçən il fevralda mənim doğum günümdə oğlum Türkiyədən gəlmişdi. Onu xatırladım." sözlərini yazıb, həmin fotonu təqdim edirik.